Ermənilər Bakıda bilirsiniz necə yaşayırdı. Gəlin həqiqəti deyək. Ermənistanın bütün bugünkü problemləri və bədbəxtlikləri Azərbaycan SSR-yə qarşı ərazi iddiaları irəli sürüldüyü andan qaynaqlanır. Və məhz bu səbəbdən Cənubi Qafqazda millətlər arası münaqişənin uzun müddətli qanlı dalğası başlayıb. Axaras xəbər verir ki, bu sözləri rusiyalı hərbi ekspert Korotsenko qeyd edib. O bildirib ki, Sovet dövründə Bakıda ermənilər Məsihin qoynundakı kimi yaşayırdılar. Məhz bədnam Qarabağ komitəsinin fəaliyyəti hələ Baltikyanın separatçı hərəkatların yaranmasından əvvəl mənim vətənimin Sovet İttifaqının parçalanması prosesini başlatdı. Ona görə də ən yüksək ədalət Azərbaycanın öz suverenliyini və ərazi bütövlüyünü bərpa etməsindədir. Məhz buna görə də Azərbaycanın 2-ci Qarabağ müharibəsində qələbəsi əvvəlcədən müəyyən edilmiş və tarixi qaçılmaz idi. Mən SSR-nin dağılmasında günahı olanları, gümrüdər desantlarımızı öldürənləri, Moskva metrosunu partladanları heç vaxt bağışlamayacağam. Erməni xalqına dövlət sərhədinin delimitasiyası və demarkasiyası və onun Ermənistan SSR-sində olduğu kimi müəyyən edilməsindən sonra sakit və dinç inkişaf arzulayıram. Paşinyanlı və ya paşinyansız özünüz qərar verin.